Hər vaxtınız xeyir. Bu gün sizə yay fəslinin ən faydalı meyvələrindən biri olan alça haqqında danışacağam. Alça vitaminlər və mikroelementlərlə çox zəngindir. Bəs bunun faydaları nədir və əks göstərişləri nədir? Onun haqqında bir az danışaq. Alça bizim immun sistemimizi gücləndirməyə, tərkibindəki vitamin və mikroelementlərdən dolayı qanımızı durulaşdırmağa, bizim eyni zamanda dərimizin gözəlləşmə təravətli və daim cavan qalmasında bizə kömək edən meyvələrdən biridir çünki alça çox güclü həm də antioksidantdır Eyni zamanda qabızlıqdan əziyyət çəkən insanlar üçün də çox faydalıdır. Bundan əlavə, əgər hər hansı bir yağlı qidadan sonra onun həzmi ilə bağlı problem yaşayırsınızsa, o zaman alçadan hazırlanmış turşulardan və alçanın özündən də istifadə edə bilərsiniz. Yəni onu qəbul edə bilərsiniz, çünki bu həmin qidaların daha tez həzm olunmasında sizə kömək edəcək. Amma kimin mədəsində problemləri varsa, yəni xorası varsa, mədə tuşluğu artıqdırsa, oniki barmaq bağarsında səpkilər və eroziya varsa, o zaman bu insanlar alçacadan az istifadə etməlidir, çünki həmin xəstəliklərin kəskinləşməsinə səbəb ola bilər. Hər zaman sağlam və gözəl qalın, sağlamlığınızı doğru əllərə etibar edin.